Azərbaycanın xilafətin tərkibində olan mövzumuza. Deməli, ərəblər Azərbaycana hücumu. Ümumiyyətlə biz bir şey bilməliyik ki, ərəblər Azərbaycana daxil olub hardan? Cənub ərazisindən daxil olublar. Deməli, 630-cu ildə ərəblərin bu dövr xəlifələr dövrü olubdur. Əbubəkirin dövründə ərəblər İraq və Şam ərazisinə daxil oldular. Nə vaxtı? 633-cü ildə. Ərəblərin Sasani ərazisində, yəni bu əraziyə hücumu zamanı Albaniya kimin tərkibində idi? Sasanilərin necə asılı vəziyyətdə idi, düzdürmü? Və bura qədər biz öyrəndiyimiz müqavilələr var idi. 387, 591, 629. Həmin müqavilələrdə də təsdiq olunmuşdu ki, Albaniya Sasanilərin tərkibində qalırdı. Aydındır? Bura qədər olan hissəni anladıq. İndi həmin o anlaşmaya əsasən 636-cı ildə Kadisiya döyüşündə Varaz Qırqov kimi göndərir? Sasani öz oğlu Cavanşirini Sasanilərə köməyə göndərdi yoldaşlar. Və düzdür, Kadisiya döyüşündə Sasanilər, yəni məğlub olsa da, kimə kim qarşı gəlir? Ərəblərlə Sasanilər qarşı-qarşıya gəlir. Düzdür, kim qalib gəlir? Ərəblər. Sasanilər məğlubiyyətə uğrar. Amma buna baxmayaraq, 3-cü Yezdəgir yenə də Cavanşiri nə edir? Mükafatlandırır. Sonra yoldaşlar 637-ci ildə Ktesifon döyüşü olur. Yenə də bu döyüşdə ərəblər qalib gəlir. Yenə də Sasani, ərəb qarşı-qarşıya gəlir. Sasani məğlub olur, ərəblər qalib gəlirlər. 639-cu ildə ərəblər artıq Qəzvini işğal edirlər. Yavaş-yavaş Azərbaycan cənubundan daxil olub şimala doğru hərəkətə başlayırlar yoldaşlar. 642-ci ildə Nəhavət və Həmədanı ələ keçirir. 643-cü ildə Cərmidanı, bax, diqqət, Cərmidan harada yerləşirdi? Ay, sağ ol. Ərdəbil ərazisində yerləşirdi. Ərdəbildə Cərmidan döyüşündə ərəblər qalib gəlirlər və İsfəndiyarla sülh müqaviləsi bağlayırlar. Gəlin, baxaq indi bu sülhün şərtlərinə. İsfəndiyarla bağlanan bu sülhə görə əhali can vergisi verməlidir. Bəli, imkan dağınır. Çünki bu dövr xəlifələr dövrü olduğu üçün, yəni verilən şərtlər də biraz mülayim şərtlər olur, yumşaq şərtlər olurdu. İmkan daxilində can vergisi verməli idilər. Qadınlar və uşaqlar can vergisindən azad edilirdilər. Üçüncü, insanların qanunlarına, dini icmalarına toxunmamalı idilər yoldaşlar. Bu İsfəndiyarla bağlanmış müqavilə, yoldaşlar, Ərdəbilin tutulması, Cərmidan döyüşü nəticəsində ərəblər hara yol açılır? Şimali Azərbaycana yol açılmış deyə bilərik. Yəni bu cümlə, məsələn, sual gələ bilər testlərdə ki, hansı döyüş nəticəsində ərəblərin Şimali Azərbaycana yol açılır? Biz o zaman, bəli, Cərmidan döyüşünü deyəcəyik. Müqavilə bağlayıb ərəblər geri qayıdarkən həmin deməli, bu müqavilə bağladığı adamlar üsyan qaldırdılar. Və bu üsyanı yatırmaq üçün 644-cü kim gəlir bura? Xəlifə Osman bu üsyanı yatırır yoldaşlar. İndi gəlin, artıq cənubu ərazilərini işğal edib, şimalda baş verən hücumlara baxaq. Dediyimiz kimi, Cərmidan döyüşündə Albaniyaya, Qafqaza yol açıldı yoldaşlar. 644-cü ildə Muğan əhalisi ilə müqavilə imzalanır. Həmin müqaviləsiz Muğan ərazisi tutulur. Bəzən orada 10-cu sinif və 6-cı sinif kitablarının orada bir ziddiyyət var tutulma məsələsindən bağlı. Sadəcə biz qeyd edirik ki, 644-cü Muğan əhalisi artıq müqavilənin bağladığını qeyd edirik. Sonra şimal ərazisini tutduqdan sonra Dərbətdən şimala hücuma keçirlər. Dərbətdən şimala kim var idi? Xəzərlər var idi. İlk dəfə Dərbətdən şimala hücuma keçdilər 643-cü ildə. 643-cü ildə 1-ci Bələncər döyüşü baş verir. Bir dəqiqə. Deməli, 1-ci Bələncər döyüşü baş verir. Bu döyüşdə Xəzərlər ərəbləri məğlubiyyətə uğradılar. Ərəblər geri qayıdarkən kimdən müqavilə bağlayır? Şəhriyarla müqavilə bağlayır. Şəhriyar kim idi? Sasanilər tərəfindən Şimali Azərbaycanın Dərbənd sərhədlərini qoruyan Mərzban idi yoldaşlar. Aydındır? Və burada ərəblərlə şəhər arasında müqavilə bağlayır. Həmin müqaviləyə görə nə deyirdi? Deyirdi ki, həmin o sərhəddi qoruyanlar vergilərdən azad olunacaqlar. Onlar artıq vergi vermir. Niyə? Öz tərəfinə çəkmək üçün yoldaşlar. Sonra yoldaşlar 644-cü ildə Tiflisə yürüş edirlər. 653-cü ildə yenidən Bələncər, 2-ci Bələncər döyüşü baş verir. 2-ci Bələncər döyüşündə də yenə də Xəzərlər ərəbləri məğlubiyyətə uğradı.
Sonra yoldaşlar, ərəblərin Bizans rəqabətdə üstün olması üçün, yəni ərəblər Bizansdan daha üstün olması üçün hansı işlər gördü bu əraziyi işğal edəndən sonra? Şərqdən Kiçik Asiyaya gedən karvan yollarını bağlayırdılar ki, artıq Bizansı çökdürməyə çalışırdılar. İpək yolun əsas istiqamətləri Azərbaycandan yönəldirdilər. Nə etmək istəyirdilər? Bir növ, yəni Bizans rəqabətdən üstün olsun deyə onlara iqtisadi zərbələr, çökdürməyə çalışırdılar. Nəhayətində yoldaşlar, Albaniyada kim gəlir hakimiyyətə Varis Qırqondan sonra? Cavanşir gəlir. Cavanşir hakimiyyətə gəlmə tarixi 642-ci ildir. Onun ilk işi yoldaşlar, Sasani feodallarını ölkədən qovmaq olmuşdu. Biz onun xarici siyasətində Bizansdan, Xəzərlərlə, Ərəblərlə müqavilə bağladıqlarını görəcəyik. Gəlin bunu ardıcıl olaraq sıralayaq görək. Xarici siyasətdə ilk dəfə kimə meyilli oldu? Bizans və Bizans imperatoru kimlə görüşdü? İkinci Konstantinlə görüşdü. Bəli? Kimdə? Testdə. Ay sol. Keçən ildir o. 9-da. Deməli yoldaş dediyi kimi, bax testlərdə bəzən ikinci Konstantin əvəzinə ikinci İraklıda yaza bilər. Bəli. Ay sol. Ona görə diqqətli olmalı ki, bir də burada müqaviləni kimdən imzalayıbdı? İkinci Konstantinlə ittifaq qurmuşdu. Sonra yoldaşlar, Kür sahilində 662-ci ildə döyüş olur. Ümumiyyətlə biz bu dövrə qədər neçə Kür döyüşünə dənə? Nə var? 60, 66. 66 Kür döyüşü 1. 662-ci il Kür döyüşü 2. 1405 3. 1412 4-cü budur. 1412 4-cü olaraq 4 dənə Kür döyüşünün adını çəkmiş oluruq yoldaşlar. Deməli 662-ci ildə Kür sahili döyüşündə Xəzərləri məğlubiyyətə uğradı və Xəzərlilərə deyir ki, qardaş, bir də bu əraziyə gəlmə, çıx get buradan. 664-cü ildə isə yenidən Xəzərlər bu əraziyə yürüş eləyir, bu Kür ərazi qovuşaq ərazilərdə. Xəzərlər və Qarətçi yürüşləri nəticəsində onlarla müqavilə bağlamaq məcburiyyətində olur Cavanşir. Bəli, onlar arasında bağlanan müqaviləyə görə Xəzərin vassal asıllığını qəbul edir və onlara nə edir? Xərac ödür yoldaşlar. İndiyə qədər 2 dənə dövlət adı çəkdik, 2 dənə müqavilə bağlamış tərəfdar adı çəkdik. Birinci kimi çəkdik? Bizansları. Nə vaxt idi yoldaşlar? 54. Sonra kimdən? Xəzərlərlə 654, 64. Bunu yadda saxladıq. İndi keçək yoldaşlar 667, 670-ci ildə Xəlifə Muavi ilə görüşündən danışır yoldaşlar. İlk öncə Cavanşirin şəxsi nüfuzu, görkəmi, zaten Xəlifə Muavi, bəli, karizması Xəlifə Muavini onsuz müəyyən bir qədər razılaşdırmışdı. Yenə də bu razılığa əsasən daxili müstəqillik qalır və vergilərin miqdarının müəyyən qədər azaldılma şərtindən ona bir anlaşma aparırlar. Artıq xarici siyasətdə Cavanşir kimə meyilli siyasət yürütməyə başladı? Bayaq Bizans idi, indi kimə? Ərəblərə meyilli siyasətə başladı yoldaşlar. 642-də hakimiyyətə gəlmişdi, 681-ci isə Cavanşir öldürülmüşdü yoldaşlar. İndi keçək Ərəb-Xəzər müharibələrinə. Ərəb-Xəzər müharibələrini biz bir öncə danışdıq. 643-cü il 1-ci Bələncər, 653-cü il 2-ci Bələncər və hər iki Bələncərdə də Xəzərlərin qalib gəldi, Ərəblərin məğlub olduğunu qeyd etmişik. İndi bax bu döyüşlər həmin Ərəb-Xəzər müharibələrinin davamı olan döyüşlərdir. 722-ci ildə Ərəblər Bələncər şəhərini, yəni Xəzərlərin paytaxtını enir, tuturlar yoldaşlar. 8-ci əsrin əvvəllərində Ərəb xilafətinin ən qüdrətli dövrü olur. Sizə sual düşə bilər ki, məsəl üçün belə bir sual var. Ərəb xilafətinin ən qüdrətli dövründə baş vermiş hadisəni müəyyən et. Məsələn, 8-ci əsrdə baş vermiş hadisəni tapmaq lazımdır. Bəli. Ona görə biz diqqətli olmalıyıq ki, ən qüdrətli dövr nə vaxtdır? 8-ci əsrin əvvəlləri. 731-ci il Savalan döyüşü olur. Xəzərlər qalib gəlirlər bu döyüşdə. Ərəblər məğlubiyyətə uğradılır. Amma Hilal döyüşündə, bizim gördüyümüz sonuncu döyüşündə Xəzərləri məğlubiyyətə uğradır Ərəblər və bu ərazidən çıxarırlar yoldaşlar. Aydındır? İndi ümumiləşdirək. 737. Əvvəl bəli, il verirdilər 737, amma indi kitablardan onu indi çıxarır. Hilatı Savalandan əvvəl verə bilməz. İndi yoldaşlar sıralamaya baxaq. Ərəb-Xəzər müharibəsində. 1-ci Bələncər ili. 2-ci Bələncər.
722'də Bələncənin tutulur. Bələncənin tutması 722. O Savalan İlat döyüşü. Buranı da öyrəndik. Bir də indi ərəb xilafət dövründə inzibati idarə etməyə baxaq yoldaşlar. Ərəblərin gəlişinə qədər Cənubi Azərbaycanda mərkəz Ərdəbil olmuşdur. Ərəb-Xəzər müharibəsi, yəni 7-ci əsrlərin ortalarında, əvvəllərində mərkəz hara köçür artıq? Marağaya köçür yoldaşlar. Ərəblər ilk tədbirləri nə olmuşdu? Azərbaycan və Qafqazı bir əmirliyə qatmışdılar. Bir əmirliyə qatmış və onun mərkəzini hara etmişlər? Dəbil şəhər etmişlər yoldaşlar. Sonradan isə Qafqazı bütün əraziləri və şimalla cənubu artıq ayrılır. Şimalı bir ərazi hesab edirlər və oranın mərkəzini isə Bərdə edirlər yoldaşlar. İnzibati vəzifəsinə görə əmir, amil və qazi görəcəyik. Əmir ərəb canişinidir, amil vergi yığanı idi, qazi isə hakim vəzifəsində dururdu yoldaşlar. İndi inzibati bölgü necə idi? Əmirlik mahallara, mahallar məntəqələrə, məntəqələr isə kəndlərə bölünürdü yoldaşlar. Canişini sistemi bu dövrdə də mövcud olmuş. Gəl indi ümumiləşdirək. Hansı dövrdə? Misir, Manna, Midya, Əhəmənidə nə olmuşdur? Canişini sisteminin mövcud olduğunu görmüş yoldaşlar. Gəl indi köçürmə siyasətinə baxaq. Biz öyrəndik ki, Sasanilər dövründə də, indi də Ərəblər dövründə köçürmə siyasəti olduğunu qeyd etmişdik. Sasanilər dövründə köçürmənin olması məqsədi nə idi? Özünə etnik dayaq yaratmaq. Bəli, Ərəblərdə də eyni şey deyə bilirik, özlərinə etnik dayaq yaratmaq. Onlar hardan? Küfədən, Bəsrə, Suriya ərazisindən Bərdə, Beyləqan, Dəbil, Dərbənd, Tiflis, Tərbiz, Ərdəbil ərazilərinə köçürülmüşdür yoldaşlar. Ehtiyac yoxdur. O qədər dərinə getmək. Ərəblərin vergi siyasətinə bağlı yoldaşlar. Yəni dövrlərə görə vergilərin bölünmə məsələsi. Yəni biz 3 dövrdə görəcəyik ərəblərin: xəlifələr dövrü, Əməvilər dövrü, bir də Abbasilər dövrü baxacağıq yoldaşlar. İlk xəlifələr dövründə vergilərin miqdarı yüngül olub yoldaşlar. Yəni əhali biraz anlaşılıb, başa düşülən şəkildə vergilər qoyulub. Amma Əməvilər və Abbasilər dövründən etibarən vergilərin miqdarı artmağa başlayıbdır. Qulaq as. Vergilərin miqdarı artırıldı yoldaşlar. 725-ci il əhali siyahıya alınıb əlavə vergilər qoymağa başladılar. Hansı dövrdə? Əməvilər dövründə. Abbasilər dövründə yenə də vergilərin miqdarı artırılır yoldaşlar. Bayaqları biz Əməvilər dövründə vergi alınırdı məhsula görə. Amma Abbasilər dövründə torpağın sahəsinə görə. Məsəl üçün Əminənin bizdə aramızda ən çox torpaq sahəsi olan Əminədir. Əminənin 5 hektar torpağı var. 10 ton tutaq ki, məhsul yığır. 10 ton məhsul yığır. Mən Əməvilər dövründə onun 10 ton vergi, yəni yığdığı məhsula görə məsələn 2 tonunu vergi kimi alırdım. Amma Abbasilər dövründə mən deyirəm ki, tutaq ki, 5 hektar ərazisi var. Təxminən bu yığa bilər 20 ton. Mən deyirəm ki, bunun 10 tonunu vergi alacam. Tutaq ki, 5 tonunu vergi alacam. Bayaq Əminədən alırdım 2 ton, indi alıram 5 ton. Yəni onun nə qədər məhsul çıxardır? Bax, ola bilər ki, həmin dövrdə hava şəraitində məhsuldarlıq zəif ola bilər. Buna baxmıram, aydındır? Yəni Abbasilər dövründə tətbiq edilən bu siyasət daha ağır siyasət idi yoldaşlar. Xəlifələr dövrü 632-dən 661-ə qədər olan dövrü əhatə edir. Əməvilər dövrü 661-dən 750-yə qədər olan dövrü əhatə edir. Abbasilər dövrü 750-dən 1258-ə qədər olan dövrü əhatə edir yoldaşlar. İndi gəlin baxaq vergilərə. Xərac torpaq vergisi idi, cizyə can vergisi, xümüs daşına bilən əmlakdan alınan vergidir. Zəkat daşına bilməyən əmlakdan ehtiyat içərisində olanlara verilirdi. Fitrə həddi buluğa çatanlar imkanlı şəxslərdən alınırdı fitrə yoldaşlar. Bax indi torpaq, divan dövlətə məxsus idi, iqta hərbi xidmətə görə bölünürdü. Şərti və irsi forması var idi yoldaşlar. Mülk yerli feodalların irsi torpaqları idi. Vəqif dini idarələrə məxsus olan torpaqlar, icma kəndlərə məxsus olan torpaqlar. Görmürük, yox.